Görürsən də, dinclənməyəsən. Dəlişəyim də özün yaxşı bilirsən. Oğlan dostuna zəng elə. Gecəni bizdə qala bilərsən de. Əgər gəlsən mənə 100 manat pul qazanarsan. Deyə bilərsən? Niyə demirəm ki, nə var orada? Səncə gələr? Mənə yox deyəstək. O dərəcə. O dərəcə. Oğlan dostuna zəng edirsən, gecəni bizdə qala bilərsən deyirsən, nə bilim, içək, evdəkilər rayona gedib təkəm falan filan əgər gəlsə, məndən 100 manat pul qazanarsan. Okeysən? Okey. Onda zəng elə. Necəsən? Allah yaşam sən. Təksən, danışa bilirsən? Hə, buyur. Bizimkilər rayona gedib, təkəm də evdə. Deyirdim bəlkə gələsən, içək falan. Gələ bilərsən? Problem yoxdur, gələrəm, niyə gəlmirəm ki? Sən bilirsən də, dinclənməyəsən. Dəlişəyim də özün yaxşı bilirsən. Problem deyil, gələrsən baxarıq içəri. Axşamın sonrasına baxarıq. Yoxsa ki, tam qala biləcəksən gecəni. Aman əvəzsiz ana, gecəni qalmağımı falan istəyirsən. Hə də, yəni gəl qal da 2-3 saatlıq gəlsən nə edəcəyik ki? Problem yoxdur, gələrəm. Konum atarsan mən onda. Asmayan alım gələndə. Viski zad al da. Problem yoxdur, alaram. Onda sən mənə konum atarsan, yadımda qaldı bir bax. Tamam, yaxşı. Atıram. Bilirdim onsuz. Bəs çağıracaqsan? Fikirləşəcəm. İstəyirsən gəlməyini. Baxacağam. Gecəni uğurlar sizə. Təşəkkürlər.